COP29 çərçivəsində Bakıda olan Özbəkistanın məşğulluq və yoxsulluğun azaldılması nazirinin müavini Rəna Turduboyeva və Qırğızıstanın Əmək, Sosial Təminat və Miqrasiya nazirinin birinci müavini Muxtarbek Baymurzayevin başçılıq etdiyi nümayəndə heyəti Dost Agentliyində olub. Nümayəndə heyətləri ilə görüşdə Əmək və Əhalinin Sosial Müdafiəsi nazirinin müavini Hidayət Abdullayev ölkəmizdəki sosial xidmət və reabilitasiya sistemi bu sahələrdə aparılan islahatlar barədə məlumat verib. Dost Agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov Dost konsepsiyası barədə təqdimatla çıxış edib. Bildirilib ki, Dost mərkəzlərində əmək və məşğulluq, sosial təminat, ünvanlı dövlət sosial yardımı, əlillik və reabilitasiya, pensiya, sosial sığorta üzrə 160 növ xidmət göstərilir. Dost konsepsiyasının dünyanın qabaqcıl təcrübələri sırasına daxil edildiyi, beynəlxalq müstəvidə uğurlar qazandığı qonaqların diqqətinə çatdırılıb. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktorunun müşaviri Səbinə Hüseynova sosial xidmətlərin elektronlaşdırılması istiqamətində əldə olunan uğurlar barədə məlumat verib. Görüşdə əmək, məşğulluq, sosial müdafiə sahələrində əməkdaşlığın genişləndirilməsi məsələləri müzakirə edilib. Daha sonra qonaqlar bir saylı Bakı Dost Mərkəzində əhaliyə göstərilən xidmətlərlə tanış olublar. Mərkəzlərin fəaliyyəti və iş prinsipi onlara izah olunub.